Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Ermənistan Azərbaycanla sərhədinin demarkasiyasına başlamağa hazırdır. Ermənistan Azərbaycanla dövlət sərhədinin demarkasiyası işlərinin şərt irəli sürmədən başlamağa hazırdır. Reportası istinadən xəbər verib ki, bunu Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Vahan Hunanyan bildirib. Sərhədin demarkasiyasına dair Ermənistan ilkin şərt irəli sürmür. Söhbət razılaşmalardan gedir. Rusiya və Azərbaycan prezidentlərinin Ermənistan Başnazirinin ötən il noyabrın 26-sında verdikləri bəyanatda qeyd olunur ki, tərəflər Ermənistan-Azərbaycan sərhədi boyu sabitləşmə və təhlükəsizliyi gücləndirmə istiqamətində addımlar atmaq, delimitasiya və demarkasiyaya dair üçtərəfli komissiya yaratmaq üçün çalışmaqla bağlı razılığa gəliblər, deyə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Vahan Hunanyan qeyd edib. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.